Salam. Bakı şəhəri Sabunçu rayonu 155 nömrəli tam orta məktəbin ibtidai sinif müəllimi Məmmədova Vəfa. Respublikamızda əhalinin ümumi sayı, o cümlədən kişilərin, qadınların və uşaqların sayı, onların yaşları, ayrı-ayrı rayonlar üzrə əhalinin orta sıxlığı və s. bu kimi məlumatlar statistik məlumatlardır. Bəs bu məlumatları toplamağın hansı üsulları vardır? Məlumatı toplamaq üçün müşahidə, sorğu, yazılı mənbələr, radio, televiziya, internet, telefon zəngləri, e-mail, sosial şəbəkələr və s. üsullardan istifadə edilir. Bu zaman belə bir sual meydana çıxır. Bəs toplanmış məlumatları hansı qrafik formalarda təqdim etmək olar? Artıq siz aşağı siniflərdən toplanmış məlumatı cədvəl, telqraf, barqraf və piktoqramdan istifadə etməklə təqdim etməyi öyrənmişsiniz. Qeyd etmək istərdim ki, məlumatların toplanması və təqdimi ilə yanaşı, toplanmış məlumatların təhlili də vacibdir. Məlumatın təhlili insanlara işlərini planlaşdırmaqda, hadisələrin baş verməsi haqqında düzgün proqnoz verməkdə kömək edir. Bugünkü dərsimizin mövzusu da məlumatı araşdırın və təqdim edin adlanır. Məlumatı araşdırmaq və ya təhlil etmək üçün hansı göstəricilərdən istifadə olunur? Məlumatı araşdırmaq üçün bir sıra göstəricilərdən istifadə olunur. Bunlar ən böyük fərq, ən çox təkrarlanan və ya rast gəlinən nəticə, statistik orta və ya median, ədədi orta və ya orta nəticə adlanır. Elə isə gəlin, bu göstəriciləri bir tapşırıq nümunəsi üzərində nəzərdən keçirək. Cədvəldə 5 nəfər şagirdin 100 metr məsafəyə qaçışının nəticələri verilmişdir. Buradan göründüyü kimi, 100 metr məsafəni Elmir 19 saniyəyə, Günay 17 saniyəyə, Sərvər 21 saniyəyə, Kamal 24 saniyəyə, Zərifə isə 19 saniyəyə qaçmışdır. Əvvəlcə gəlin, ən böyük fərqi tapaq. Ən böyük fərq ən yüksək nəticə ilə ən aşağı nəticə arasındakı fərqi göstərir. Baxdığımız nümunədə ən yüksək nəticə dedikdə məsafəni ən az müddətə qaçmaq nəzərdə tutulur. Deməli, ən yüksək nəticə 17 saniyə, ən aşağı nəticə 24 saniyədir. Bu halda ən böyük fərq 24 çıx 17 bərabərdir 7 saniyə olacaqdır. İndi isə gəlin, ən çox təkrarlanan nəticəni müəyyən edək. Cədvəldən göründüyü kimi, Elmir və Zərifə eyni nəticə göstərmişlər. Deməli, ən çox təkrarlanan nəticə 19 saniyədir. İndi müəyyən edəcəyimiz göstərici ədədi orta və ya orta nəticə adlanır. Orta nəticəni müəyyən etmək üçün nəticələr toplanır və iştirakçıların sayına bölünür. Baxdığımız halda bu, mötərizə daxilində 19 üstəgəl 17, üstəgəl 21, üstəgəl 24, üstəgəl 19, bölünsün 5, bərabərdir 100 böl 5, bərabərdir 20 saniyə olacaqdır. Növbəti nəzərdən keçirəcəyimiz göstərici statistik orta və ya median adlanır. Statistik orta və ya median nəticələri artan sırayla düzdükdə ortadakı ədəddir. Gəlin nəticələri artan sırayla düzək. 17, 19, 19, 21, 24. Burada statistik orta nəticə 19-dur. Əgər bu nəticələrin sayı cüt sayda, məsələn, 14, 17, 19, 21, 24, 26 kimi 6 nəticə olarsa, sağdan və soldan eyni sayda ədəd saymaqla ortada qalan 2 ədədin ədədi ortası statistik orta nəticə kimi qəbul edilir. Yəni,
Mötərzə daxilində 19 üstəgəl 21 böl 2 bərabərdir 20. Başqa bir tapşırıq nümunəsinə baxaq. Bar qrafda 5 il ərzində bir kənddə əhalinin sayındakı artım verilmişdir. Bar qrafa görə təqdimatı hazırlayın. Gördüyünüz bu bar qrafı üfüqi formada da qurmaq olar. Bu zaman illəri göstərən ədədlər şaquli, əhalinin sayı isə üfüqi ox üzərində olacaq. Diqqətlə baxsaq görərik ki, ən çox artım 2003-cü ildə, ən az artım 2007-ci ildə olmuşdur. Artımdakı ən böyük fərq 250 çıx 100 bərabərdir 150 nəfərdir. 5 il ərzində orta artımı tapaq. 250 üstəgəl 200 üstəgəl 150 üstəgəl 150 üstəgəl 100 bərabərdir 850. 850 böl 5 bərabərdir 170 nəfər. Ən çox təkrarlanan artım 150-dir. Statistik orta nəticə və ya medianı müəyyən edək. Artımları artan sıra ilə düzək. 100, 150, 150, 200, 250. Göründüyü kimi statistik orta nəticə 150-yə bərabərdir. Məlumatların təhlili kənddə əhalinin getdikcə azaldığını göstərir. Bu, kənddəki bir sıra mövcud məişət, sosial, iqtisadi, mədəni problemlərlə bağlı ola bilər. Dövlət və müvafiq təşkilatlar bu məsələnin üzərində işləyir və onları aradan qaldırmağa çalışırlar. Beləliklə, bugünkü dərsimizdə biz məlumatın araşdırılması və təhlili zamanı istifadə olunan göstəricilərdən ən böyük fərq, ən çox təkrarlanan nəticə, statistik orta nəticə, ədədi orta nəticə ilə tanış olduq, onları müəyyən etmə qaydasını öyrəndik. Bununla da bugünkü dərsimiz sona çatdı. Diqqətinizə görə təşəkkür edirəm.